Dəyərli izləyicilər, sizləri bu dəfə Bakıdan yox, Şabran rayonundan salamlayıram. Bugün gəlmişik burada, sizlərə gözəl bir zavod təqdim edəcəm, hansı ki hal-hazırda fəaliyyətdədir, çalışır, işləyir. Başlar istehsal olunur həmən bu zavodda. Çox danışmaq istəmirəm, həmən yollanaq zavodun yerləşdiyi məkana. Dəyərli izləyicilər, söz verdiyimiz kimi sizə bir kiçik bir müəssisə təqdim edəcəm, kiçik bir mini zavod. Ümumi 80 metr uzunluğunda magistral yola baxır, 70 sota yaxın ümumi sahəsi var həmin bu zavodun. Hal-hazırda həmin bu zavodda nə işlər görülür, nələr istifadə olunur, nələr istehsal olunur, mən onları sizə təqdim edəcəm, siz də bir-bir buyurub izləyə bilərsiniz. Ümumilikdə 7200 kvadrat metrlik qəlib var, hansı ki həmin qəliblərdə bu gördüyünüz həmən bu figurda olan daşlar hazırlanır, istehsal olunur. Deməli, onlar yer daşları, tamet daşlarıdır, hansı ki yerlərdə istifadə olunur. Sonra fasad daşları var orada, hansı ki villalarda, bina evlərində kabançik kimi bildiyimiz bu daşlardır. Sonra interyer dizaynlarda istifadə olunan daşlar. Nəzərinizə çatdırım ki, zavoda məxsus özünün avtomobilləri də var, hansı ki yüklərin daşınması üçün, çünki bura sifarişlər daxilində aparıb çatdırılma da var. Azərbaycanın istənilən nöqtəsindən bu zavoda sifarişlər daxil olunur. Bir tərəfdən Bakı, Sumqayıt, digər tərəfdən Gəncə, Tovuz, Şəmkir. Bu tərəfdən isə Quba-Qusar rayonlarından da xüsusi sifarişlər daxil olur ki, hansı ki həmin o daşların istehsalı üçün müraciət olunur bizim zavodumuza. 2 ədəd avtokar, sonra 2 ədəd Mercedes Ateco avtomobili yüklərin daşınması üçün, sonra deməli həmin daşların istehsalı üçün 14 ədəd beton qarışdıran mikser var bu zavodda, 14 ədəd vibratorlu daş istehsalı üçün stollar var bu zavodda. Eyni zamanda ağlay daşların da istifadəsi dediyimiz kimi bu zavodda mümkündür. Bunun üçün də xüsusi daş kəsici bir böyük, iki kiçik mişar var. Müəssisə magistral yola yaxın olduğu kimi eyni zamanda çay kənarında yerləşir. Müəssisənin özünün xüsusi iki ehtiyat su anbarı var. 113 kub metrlik. Daha sonra xüsusi elektrik xətti çəkilib bura, 3 fazalı, sonra şəxsi generatoru var, daha sonra özünün xüsusi transformatoru var, bura məxsus, daha sonra fəhlələr üçün deməli burada yeməkxana nəzərdə tutulub, yenib dəyişmə otağı nəzərdə tutulub, hamam otaqları nəzərdə tutulub, hamısı tikilib var, hazır vəziyyətdədir, daha sonra işçilərin qalması üçün, istirahat üçün istirahat otaqları var, daha sonra obyekt 360 dərəcə tam olaraq kamera sistemi ilə nəzarətdədir, müşahidə olunur. Ayrıca müdür otağı, satış ofisi və bir də buxalteriya otağı var. Buxalteriya otağının daxilində özünün mətbəxi də var. Və bir də onu bir daha qeyd edim ki, müəssisənin böyük bir müştəri bazası mövcuddur. Müəssisə hal-hazırda işlək vəziyyətdədir.